Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Sizə bugün Xırdalan şəhərində tam mərkəzdə Ekopark yaşayış kompleksindən salamlayıram. Burada belə bir orijinal 3 otaqlı mənzilimiz satışa çıxıb, onu çəkib təqdim eləməyə gəlmişəm. Kupçalı mənzildir. Gördüyünüz qapı giriş qapısıdır. Evə daxil olduqda burada sağda yerləşir ayaq yolu. Hamam, tualet ayrı-ayrıdır. Həqiqətən də çox gözəl evdir. Evimizin belə bir geniş dəhlizi var. Gördüyünüz yer hamısı isti döşəmə olunub. Burada belə bir kladovkası var. Otaqlarla tanış edim sizi. Evimizin otaqlarından biri. Hündür mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. Evimizin ümumi sahəsi 110 kvadratdır. Orijinal 3 otaqdan ibarətdir. Xırdalanın tam mərkəzidir. Köhnə və təzə bazara yaxın. Evimizin ikinci otağı. Təmiri də həqiqətən də super təmir olunub. Evimizin mətbəx hissəsi mətbəx mebellə quraşdırılıb. Burası evimizin üçüncü otağıdır. Bura qonaq otaq kimi nəzərdə tutulub. Otaqlar hamısı genişdir, işıqlıdır, bir-birindən gözəldir. Qiymət 199 min manata endirilib, real müştəriyə ola bilsin cüzi endirim olunsun. Burada yerləşir evimizin eyvan hissəsi. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Sağ olun, salamat qalın, kanalımıza abunə olmağı unutmayın.